Azərbaycanda kickboxing idman növünün inkişafı üçün bir sıra addımlar atılıb. Azərbaycan Kickboxing Federasiyasının nəzdində Güvən İdman Klubu fəaliyyətə başlayıb. Açılış mərasimindən əvvəl dövlət himni səsləndirilib. Şəhidlərin xatirəsi 1 dəqiqəlik sükutla yad olunub. Ardınca Azərbaycan Kickboxing Federasiyasının birinci vitse prezidenti Ramal Aslanov, yeniyetmə və gənclərdən ibarət Azərbaycan millisinin baş məşqçi Hikmət Hacıyev çıxış ediblər. İnanıram ki bu zalda Dünya Avropa Çempionları yetişdirəcək Muxtar Məmlənin rəhbərliyi ilə Natiq Məllimin rəhbərliyi ilə bu illəri Avropa birinciliyi var. Gənclər yer yetmə üstə Türkiyənin İstanbul şəhərində. İnanıram ki bu zaldan Avropa birinciliyində iştirak edən idmançılar olacaq və Azərbaycan bayrağını qaldırub ümünü səsləndirəcəklər. Qarşıya qoyulan planlarımız inşallah yaxşı idmançılar yetişdirəyək, gənclərimizi narkomaniyadan uzaq tutaq. Dünya Avropa çempionu yetişdirə inşallah bayrağımızı qaldıraq. Karatedən müəllimlərimiz olacaq, güləşdən, jidodan müəllimlərimiz olacaq, onlar dəstəkləyəcəklər. Daha sonra idmançılar məşqçilərin rəhbərliyi altında yeni istifadəyə verilən zalda ilk məşqlərini keçiblər. Qeyd edək ki, kickboxçular burada qarşıdakı yarışlara hazırlaşacaqlar.